Ha, ne istiyorsun sen aymış bir? Neyin RAM? Ne istiyorsun? İstemiyorum kardeş. İşten çıkarttı var. Mitinge gittiğime göre işten çıkarttı. Şimdi bilinem mitinge göre zencelem. Hayırlı yoktu. Ben öyle yasam aldayım. Oradan da gireceğim mitinge. Yok. Ağzı işleyirdin ki. Ben net şirketinde işleyirdim. 1500-2000'de maaş alırdım. 7-8 ilde mitinge gidiyorum. Başka sualınız var? Söz öyle. Ona göre de böyle yakışırdı. He, yani işten çıkmam yakışırdı da. Özür dilsen özüm değilsin de ben neyim? Neyin emeliyim ki? Benim gözüm göre göre ballarım mert olmalıdır. Sen hangi partiyada olsan? Erçerim'in partiyasında. Bak yakış. Şimdi siz eleyebilmediğinizi biz eleyelim. İşte neyini yakın? Ben evdeydim, istirahat edirdim. Miting ababası hələ canımdan çıxmamışdı. Yaxşı keçmişdi miting. Biz gözlədiyimizdən də çox böyük olmuşdu. Nəsə, mən evdə istirahat edirdim, yatmışdım sözünüzü. Bu moment mənə zəng gəldi. Zəng gəldi. Bəs Abşeron rayon polis idarəsindən Bəybala müəllim. Bu dedim, buyurun. Suallar verdirəcək, sən oradan nə inirdin? Niyə getmişdim? Mən dedim ki, mənim bu vətəndaş borcumdur. Bir vətəndaş olaraq etirazımı bildirəm. Belə də ki, getmişəm, yaxşı eləmişəm. Kimə nə dəxli var bunun? Polis sən get cinayətkarları axtar, oğruları axtar. Oğrular qalıb, Azərbaycanı talayan qalıb bir qıraqda. Normal insanları gəlib sıxıma boğmaya eləyirlər ki, nədir, mitinglərə gəlməsinlər. Düzdür, o da mənim sonradan öyrəndim ki, yerlimdir, mən də cıqıdan çox olmuşam. İndi dayı da üzvülü hesab eləsin, biraz mən bilmədim onun yaşı çoxdur. Belə də yerlimdir, yenə də deyirəm, mən qərib Azərbaycanlıyam. Mən də hamı eyni fikri söyləməli diyor ki, azad fikirli adamlar. İndi bunlar demək istəyir ki, biz nə deyiriksə, siz də onları deməlisiniz. Yox, elə deyil, hərənin Allah-u Teala özünə görə düşüncə veribdir. Düzdür, orada demişəm ki, mən 1500-2000 alıram, almışam, maaş almışam. Mən işləmişəm deməli, Heydər Əliyev adına, Dərin Özüllər Zavodunda, Boş Şel firmasında. Həqiqətən o qədər maaş almışam. O maaşa görə mən özümü satası deyiləm ki, mənim balalarım var, gələcəyi var onların, bu gənclərin gələcəyi hara gelir. Ona görə də etirazımı bildirmişəm. Bir vətəndaş olaraq mənim borcumdur bunu bildirmək. Tək mənim yox, hamının borcudur bildirmək. Nədən qorxacaq, nədən çəkinəcəyik ki? Heç nədən çəkinmək lazım deyil. Əsas da sözüm gənclərədir, tələbələrədir. Nəyə gözləyirsiniz? Oturub, ha vaxtsa kim, indi tələbələr olmasın, başqa adamlar olsun. Oturub ölümünüzü gözləyirsiniz. Belə də ki, ərzaqla, nə bilim, nə ilə, streslə, əsəblə öldürürlər də. Nə qədər narkoloji xəstə, mənim anam da narkoloji xəstəxanada olubdur, o da rəhmətə getdi. Atam da stresdən başına qansızdı, öldü. Nəyə oturub gözləyirik? Hamısının qohum əqrəbəmizin ölməyini gözləməliyik. Buradan da sözümün sonunda onu deyirəm, o səs yazısı mənimdir. Yenə də arxasında dayanmışam. Heç nədən qorxacağım yoxdur.